İntriqüdən Ərmin Adil qızıdır. Biz bugün Azərbaycanda dini vəziyyət və bu kimi məsələlərdən söhbət açacağıq və həm söhbətim dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlıdır. Mübariz müəllim, xoş gördük sizi. Sağ olun, xoş gününüzə gələk. Mübariz müəllim, son zamanlar belə deyək, dini sahədə səfərlər, görüşlər tez-tez baş tutur və eləcə də Moskvanın və bütün Rusiyanın patriarxı Kirillə də prezidentin görüşü oldu. Bu kimi görüşlər din istiqamətində hansı töhfələr verir? Azərbaycanın bütövlükdə din ilə əlaqədar məsələlərlə, xarici ölkələrlə çox geniş əlaqələri var və bu günlərdə cənab Kirilin Azərbaycana səfəri və möhtərəm prezidentimizlə keçirdiyi görüş iki tərəfli əlaqələr baxımından da çox əhəmiyyətlidir. Bilirsiniz ki, Rusiya Azərbaycanın strateji tərəfdaşıdır. Rusiya ilə Azərbaycan arasında bütün sahələrdə iki tərəfli əlaqələr yüksək səviyyədə davam etməkdədir. Prezidentlərimiz arasında şəxsi münasibətlər hər bir ölkə üçün nümunə olan münasibətlərdir. Eyni zamanda din sahəsində də Rusiyanın dini qurumları ilə, dini təşkilatları ilə, həm Qafqaz Müsəlmanlar İdarəsi, həm də dini qurumlar üçün Dövlət Komitəsi arasında, Azərbaycanda olan dini konfensiyalar arasında çox ciddi əlaqələr var. O cümlədən Rusiyanın Şimali Qafqazda olan ərazilərində olan dini qurumlarla, dini təşkilatlarla bizim əlaqələrimiz çox sıxdır və bu cənab Kirilin səfəri zamanı, cənab prezidentlə görüşdə də bu məsələlər geniş şəkildə söhbət əsnasında bu məsələlərə toxunuldu. Fikir verdinizsə, cənab Kirilin çıxışında xüsusi olaraq qeyd olundu bu əlaqələr və bu əlaqələrin əhəmiyyəti. Və hesab edirəm ki, Azərbaycanın yalnız Rusiya ilə deyil, digər ölkələrlə, müsəlman və qeyri-müsəlman ölkələri ilə də bu tipli əlaqələri var. Bu əlaqələr olduqca əhəmiyyətlidir. Bugünlərim ölkəmizdə dini vəziyyəti necə qiymətləndirirsiniz? Azərbaycanda bilirsiniz ki, bütün sahələrdə sabitlikdir, ictimai siyasi sabitlik var və Azərbaycan dəfələrlə qeyd olunduğu kimi, prezidentimiz də bunu xüsusi vurğulamışdır ki, ətrafındakı ölkələrə baxanda bir sabitlik adası kimi görünür və bu belədir. Azərbaycan həqiqətən də sabitlik adasıdır və bu sabitlik əlbəttə din sahəsində də özünü göstərməkdədir. Dini sahədə bizdə sabitlik hər tərəfdən özü göstərir. Belə ki, Azərbaycan 96% müsəlmandır, amma başqa dini konfensiyalar da var. Dini sabitlik özünü nədə bir üzə verir? Birincisi, müxtəlif dinlər arasında, müxtəlif dini konfensiyalar arasında münasibətlərdə özünü bir üzə verir. Eyni zamanda əksəriyyəti təşkil edən dinin içərisində olan təriqət və məzhəblər arasındakı münasibətlərdə özünü bir üzə verir. Bu iki faktora biz baxsaq, dini baxımdan, Azərbaycanda həm ayrı-ayrı dini konfensiyalar arasında münasibətlər yüksək səviyyədədir, eyni zamanda Azərbaycanda müxtəlif məzhəblər arasında münasibətlərdə də hər hansı bir problem yoxdur. Məsələn, bugün fevralın 9-udur, cənab prezidentin fərmanı ilə bugün bir il bundan əvvəl İlahiyyət İnstitutu təsis edilibdir. Və biz bugün İlahiyyət İnstitutunun bir illiyini qeyd etdik. Həmin İlahiyyət İnstitutunun bir illiyinin qeyd olunmasında Azərbaycanda olan bütün dini konfensiyaların liderləri iştirak edirdilər və İlahiyyət İnstitutunun fəaliyyəti ilə bağlı öz fikirlərini səsləndirirdilər. Təsəvvür edin ki, bizim ölkəmizdə yaradılmış olan bir ilahiyyət institutu yalnız İslam üzrə deyil, qeyri-İslam üzrə də kadr hazırlığını həyata keçirəcəkdir. Bura bir deməli, birləşdirici rol oynayacaq bu institut, ilahiyyət institutu. Burada həm İslam üzrə deməli, tələbələr burada hazırlanacaq, həm tutaq ki, yahudilik üzrə, xristiyanlığın müxtəlif qolları üzrə hazırlanacaq. Bunlar bir ailə kimi olacaqlar. Bizim cəmiyyətimizdə də hazırda kilsədə çalışanlar və ya məsciddə çalışan kadrlar, eyni zamanda sinagogda çalışanlar bir aradadırlar. Siz fikir vermişsiniz, xarici qonaqlar da gələndə buna xüsusi diqqət yetirirlər. Bütün tədbirlərdə Şeyxülislamın yanında kimlər əyləşir? Pravoslav kilsəsinin rəhbəri, konfensiyanın rəhbəri, Yahudi icmasının rəhbəri, digər icmaların nümayəndələri. Eyni zamanda cənab prezident hər il iftar məclisində iştirak edir və iftar məclisində cənab prezidentin yanında kimlər əyləşir? Şeyxülislamdır, deməli, Rus Pravoslav kilsəsinin nümayəndəsi, eyni zamanda Yahudi icmasının nümayəndəsi, katolik icmasının nümayəndəsi orada çıxış edir. Bütün bunlar Azərbaycanda olan
tolerantlığın nümunəsidir. Bizim Azərbaycanda bütün dini bayramlarda, istər İslam aid olsun, istər Yahudiliyə və yaxud da ki, Xristianlığa. Prezident hamısını təbrik eləyir. Dövlət nümayəndəsi olaraq biz orada iştirak eləyirik. Yəni, bizim Azərbaycanda nə dinlər arası, nə din daxili, İslam daxili, məzhəblər arası hər hansı bir qarşıdurma yoxdur. Heydər məhcidi bugünləri vəhdət namazını tətbiq eləyir. Azərbaycanda bir sıra məhcidlər vəhdət namazı həyata keçirir. Bu həm İslam daxili birlikdir, həm də konfessiyalarası birlik də bizdə çox nümunəvi haldadır. Ona görə dini sabitlik nədir və dini sabitlik özünü nədə göstərir suallarına cavab versək, biz bu nümunələri göstərə bilirik. Azərbaycanda tolerant və multikultural dəyərlər dövlət siyasətində aparıcı rol oynayır. Tolerant, multikultural dəyərləri dövlət səviyyəsində, hökumət səviyyəsində həyata keçirilirsə, bu ölkələrdə deməli, sabitlik də özünü biruzə verəcəkdir. Dini icmaların fəaliyyətinə necə nəzarət olunur? Azərbaycanda 900-dən yuxarı dini icma qeydiyyatdan keçibdir və bu dini icmalar içərisində 32 dini icma qeyri-İslam dini icmalarıdır. Qalanları İslam icmalarıdır. Dini icmaların əsas vəzifəsi nədir? Dini icmalar məhcid ətrafında yaradılır, 50 nəfər olmalıdır, minimum say həddi və bu şəxslər həmin məhciddə həmin məhcidin fəaliyyətində iştirak eləyir, bir də məhcidin himayə olunmasında onlar rol oynayırlar. Və bu dini icmalarda da fəaliyyətimiz olduqca qənaət baxışdır və biz dini icmalarda marifləndirmək üçün dini icmaların vasitəsilə həyata keçiririk, geniş marifləndirmə proqramı həyata keçirilir. Marifləndirmə dedikdə nə başa düşülməlidir? Marifləndirmə budur ki, birincisi, mövcud dinin əsl dəyərləri insanlara olduğu kimi izah olunur. İkincisi, dindən sui-istifadə edən, hansı din olursa olsun, istər İslam, Xristianlıq, Yahudilik, fərqi yoxdur. Dindən sui-istifadə edib cəmiyyəti radikallaşdırmağa cəhd edənlər, din pərdəsi arxasında gizlənib, dini siyasiləşdirib, bundan sui-istifadə edənlər, dini radikal, din adı altında radikal qruplara dəstək verənlər və s. Bunlar həm ideoloji xarakterli ola bilər, iqtisadi xarakterli ola bilər. Bunlara qarşı deməli, izah edici iş lazımdır. İnsanlara izah olunmalıdır ki, əsl din nədir, əsl dinin sökəndiyi əsas dəyərlər nədir? Bu dəyərlərdən kənar kimlərsə, nəsə ortaya qoyurlarsa, dini təhrif edirlərsə, bu əlbəttə izah olunmalıdır. Bu da marifləndirmə yolu ilə həyata keçirilir. Marifləndirmədə kim daha yaxşı iştirak eləməlidir, öndə kim getməlidir? Əlbəttə həmin icmalar bizim məscidlərdə çalışan imamlarımız, eyni zamanda dini qurumlarda dövlət komitəsinin mütəxəssisləri, kadrları, ziyalıları, ona görə də dini marifləndirmə anlayışı dinin özünün izahı ilə bərabər din adı altında gizlənən radikalların törətdikləri fəsadlar və onun nəticələrinin insanlara izah olunmasıdır. Biz dini radikal qrupların, din adı altında gizlənən radikal qrupların törətdiyi fəsadlara misal axtarsaq, kifayət qədər misal əldə edə bilərik. Doğrudurmu? İstər yaxın şərq ölkələrində baş verən hadisələr, Əfqanistanda gedən proses, eyni zamanda dini radikal qruplar adı altında birləşənlərin IŞİD, Taliban, Boko Haram, Əl-Qaidə və s. kimi qruplar yaratması, dini radikal qruplar adı altında gizlənənlərin bir sıra ölkələrdə terror aqları törətməsi və bununla da İslamı gözdən salması, eyni zamanda islamofobiya, islamofobiyanın törəmə səbəbləri, islamofobiyanın siyasi məqsədlər, islamofobiya da altında gizlənənlərin buradan İslam dünyasına qarşı təxribatlar törətməsi və s. Yəni, bunlar bütöv şəkildə izah olunmalıdır. Yəni, bunun izahı zamanı isə faktlara istinad eləmək lazımdır, İslamı dəyərlərə istinad eləmək lazımdır və bütün bunları, deməli, biz öz fəaliyyətimizdə həyata keçiririk. Mübariz mənim, zərərli dini ədəbiyyatın ölkəyə gətirilməsinin qarşısını alınması istiqamətində hansı işlər görülür? Bizim ölkəmizdə senzura yoxdur. Yəni, ədəbiyyat üzərində və s. üzərində senzura demək olar ki, yoxdur. Lakin bütün ölkələrdə olduğu kimi Azərbaycanda da bu və digər ədəbiyyatlar vardır ki, bunlar əxlaqımıza zidd ola bilər, dəyərlərimizə zidd ola bilər. Eyni zamanda müxtəlif ədəbiyyatlar ola bilər ki, bu ədəbiyyatlar
radikal qrupların təbliğatı üçün istifadə oluna bilər. Buna görə də bu cür ədəbiyyatların ölkəyə gətirilməsi, onların burada çap olunması bizim xüsusi şöbəmiz var, ekspertiza şöbəsi. Və həmin ekspertiza şöbəsi mütəxəssisləri bu ədəbiyyatları baxırlar. Həmin ədəbiyyatlarda əgər məzhəblər arası, dinlər arası, konfessiyalar arası qızışdırıcı elementlər varsa, hər hansı dəyərlərimizə zidd bu və ya digər fikirlər varsa, bunun ölkəyə idxal olunmasına və yaxud çap olunmaq istəyirsə, müəllifə tövsiyə olunur ki, bu məqamları çıxarsın və onları başqa formada ifadə eləsin ki, bunlar məzhəblər arası, təriqətlər arası, konfessiyalar arası ziddiyyət yaradan məqamlar ola bilər. O zaman bunların dərcinə icazə verilir. Bəziləri deyirlər ki, internet əsrində buna ehtiyac varmı? Biz hesab edirik ki, internet əsrində buna ehtiyac var və yalnız bu ehtiyac yalnız Azərbaycanda deyil, dünyanın hər yerində var. Çünki internet əsri o demək deyildir ki, internetdə yayılan bütün materialları siz kütləvi şəkildə hər yerdə yaya bilərsiniz. İnternet üzərindən çoxlu insanlığa da zidd ola bilər, əxlağa da zidd ola bilər, mədəniyyətlərə də zidd olan məlumatlar yayıla bilər. Amma bunları biz bu və digər formada kütləvi şəkildə yaymırıq. Ona görə də bu cür məhdudiyyətlər, bu cür deməli zərərli bu və digər nüanslar nəzərə alınaraq bu addımlar atılır və bu da tamamilə həm beynəlxalq hüququn qaydalarına, həm bizim qanunlara uyğundur. Mübariz müəllim, sosial şəbəkələr internet əsri dedi. Sosial şəbəkələrdə dinin təbliğatımı deyim, gözdən salınması, dinin möhmatcasına təbliğatının qarşısını necə alır? Bax, necə nəzarət olunur? Biz sosial şəbəkələr, sosial media bugün dünyada hamını düşündürən bir məsələdir. Bu sosial media elə bir vəziyyətə gəlibdir ki, burada deməli məhdud xaos, bir növ xaos vardır. İndi bu sosial medianın müsbət tərəfləri də var, mənfi çalarları da ortaya çıxıbdır. Müsbət tərəfidir ki, insanların mübadilə, informasiya mübadilə imkanları həddindən artıq artıbdır. İnsanların informasiya almaq imkanları artıbdır. Lakin mənfi çalarlar odur ki, bu sosial media üzərindən bəzən ayrı-ayrı qruplar mı deyək, şəxslər mi deyək, bəşəriyyətin özünə xələl gətirə biləcək, insanlığın özünə ziyan vura biləcək məlumatlar yayılır. Yəni, bu Azərbaycana xas olan məsələ deyil. Bugün sosial media məsələsi BMT səviyyəsində, ayrı-ayrı beynəlxalq qurumlar səviyyəsində müzakirə olunur, ekspertlər müzakirə aparır. Bəzi ölkələrdə sosial mediada bu həmi dinlə bağlı zərərli məlumatların yayılması, əxlaqla bağlı, mənəviyyatla bağlı, o cümlədən insanlığın özünün qəbul etdiyi müəyyən ənənələr var. Onun əleyhinə bu və digər məsələlər yayılırsa, bəzi ölkələr bunun qarşısını almaq üçün qabaqlayıcı tədbirlər görür, qanunlarında dəyişiklik edir. Avropa ölkələrində artıq proses gedir. Ona görə də biz sosial şəbəkələr üzərində dinin adından istifadə edib radikallaşdırma təbliğatı aparanları aşkara çıxarmaq üçün bizim qruplar var, araşdırır, baxır, ayrı-ayrı saytlar üzərindən bunu izləyirik, eyni zamanda ayrı-ayrı məlumatlar izlənilir. Əgər bu və digər bu cür materiallar varsa, onların aradan qaldırılması üçün addımlar atılır. Əlbəttə, bu hər zamanda mümkün olmur. Çünki sosial mediada bilirsiniz ki, məhdudiyyətlər qoymaq və s. problemləri də vardır. Bu, ümumi dünya üzrə həll olunmalı bir məsələdir. Çünki sosial mediadakı bu anarxiya və xaos bütün hamıya ziyan vurur. Bu sosial medianın ortaya çıxması artıq bumerang effekti yaradır. Hər kəsə bunun artıq zərbəsi dəyməkdədir. Çünki siz bilirsiniz, bu sosial mediadan istifadə edənlər vardır ki, onlar onu xoş məqsəddən istifadə eləmir. Orada bəzi pis niyyətli insanlar, mənhus fikirlərini yaymaq istəyənlər, müxtəlif xarakterli təbliğat aparanlar, hətta orada siz sosial mediada gəncləri tovlayaraq, onları müxtəlif torlara salaraq intihara sövq edən qrupları meydana gəldiyi haqqında fikirlər var. Dinlə bağlı da burada dinə aid olmayan İslamı dəyərlərə və yaxud da ki xristiyanlığa və yaxud da ki yahudiliyə aid olmayan, onları bir-birinə qarşı qoyan fikirlər, yanlış fikirlər yayanlar var. Biz İslamı dəyərlər vardır ki, bu İslamı dəyərləri təhrif etdikdə siz həm İslama zərbə vurursunuz,
İslam'ın özüne zarar olursunuz. Aynı zamanda bunu okuyan, onu dinleyen adamları da şaşırırsınız. Ona göre de bu meseleler çok vaciptir ve sosyal medyada da biz faaliyet gösteririk. Onun üzerinde de çalışırız ki bu cür təbliğat aparılmasın. Mübariz müəllim, bu qəbristanlıqlarla bağlı təkliflər Nazirlər Kabineti tərəfindən təsdiqləndi. Bax, çox maraqlıdır. Bu qaydaların icrasına nəzarəti kim nəzarət edəcək? Həmin yeni qaydalara görə məzarlıqlar, qəbristanlıqlar, onların idarə olunması, onlarla bağlı məsələlər yerli bələdiyyələrə verilibdir. Bələdiyyələr bu işlə məşğullar. Bu da tamamilə məntiqlidir. Çünki məzarlıq kənddə, rayonda və ya hansı bir qəsəbədə daha çox bələdiyyələr bu işi görə bilər və bələdiyyələr bu işi həll edə bilər. Bunu mərkəzləşdirilmiş qayda hansısa bir formada həll eləmək və yaxud da ki, onu mərkəzləşmiş qaydada nizamlamaq məsələsi ortada yoxdur və belə bələdiyyələr vasitəsilə olması daha doğrudur. Bizim komitənin burada bir funksiyası var. Biz reyestr aparırıq. Yəni, məzarlıqlar, onların yerləşdiyi ərazilərin reyestrini biz aparırıq. Bu bizim funksiyamıza aiddir. Qalan məsələlər isə yerli bələdiyyələrə aiddir və yeni qaydaların tam dərc olunubdur, yerlərə göndərilibdir. Bundan bağlı müəyyən tədbirlər həyata keçirilir və bu yeni qaydalar getdikcə özünü göstərəcəkdir. Mübariz müəllim, bu yeni qaydalar ancaq yeni salınan qəbristanlıqlara aiddir. Köhnə qəbristanlıqlar da yəqin ki, müəyyən bir müddətdən sonra yeni qaydalar əsasında təşkil olunacaq. Yoxsa necə? Ümumiyyətlə, hüquqda qanunun geriyə tətbiq olmayan bir anlayış var. Qanun qəbul olunduqdan sonraki dövrə tətbiq olunur. Bu qaydalar yeni salınacaq məzarlıqlara aiddir. Eyni zamanda mövcud məzarlıqlardakı dəfn prosesi yeni qaydalarla həyata keçirilməlidir. Yəni, yeni salınacaq məzarlıqlar dedikdə bu qaydalar tələb eləmir ki, hər yerdə məzarlıqları dayandırıb yenisini yaratsınlar. Deməli, bu qaydalar bundan sonraki dəfn prosesində tamamilə şamil olunur həmin dəfn prosesinə sonraki, bundan sonraki deməli, mərasimlərə. O ki, qaldı əvvəlki məzarlıqlar, əvvəlki məzarlıqlara bu tətbiq olunmur və tətbiq olunmamalıdır. Onlar necə var, elə də qalır. Yenilər, yeni insan həyata gəlir, gedir. İnsanın doğuşu və vəfatı təbii bir prosesdir. Və yeni belə hadisələr olanda, bu insanlar vəfat etdikdə, dəfn olunduqda, bu son qəbul olmuş qaydalar tamamilə həmin dəfn mərasimində tətbiq olunmalıdır. Bu qaydalar da zərurətdən irəli gəlibdir. Çünki məzarlıqlarımızda bir növ məzarlıq, məzar üzərində müxtəlif deməli, insanlar ayrı-ayrı formalarda deməli, məzarlar qururdular və s. Bunlar əlbəttə doğru deyildi. Bunları bir nizamlamaq lazım idi. Ona görə belə bir qaydalar tətbiq olunacaq və bu qaydaların tətbiqi dediyim kimi yerlərdə bələdiyyələr vasitəsilə həyata keçiriləcək. Biz son sualı da verim sizə. Təbii ki, dəfn qəbirlərin düzülüşü, dəfn olunma filan yeni qaydalara əsas olacaq. Eyni zamanda orada bir bənd də var idi ki, qəbristanlıqların təmizlənməsi, yəni ki, qəbir daşlarına nəzarət falan da, yəni bələdiyyə tərəfindən icra olunacaq. Bəli. Bu köhnə qəbristanlıqlarda da bu təmizlik işləri də olacaq, yoxsa yenə köhnə qəbristanlıqlarda təmizlik işləri də, yəni qəbir sahiblərinə? Bu əlbəttə bir yeni məzarlıq salınırsa başqa məsələ, amma indi biz dediyim kimi, yeni məzarlıq o zaman ola bilər ki, həmin məzarlıqlarda artıq insanları dəfn eləmək üçün yer çatışmazlığı olsun. Əgər yeni deyilsə, məzarlıqlarda varsa, o məzarlıqlarda bütün işlər bələdiyyələrdə olacaq, orada müəyyən qurum yaradacaq. Əgər orada səliqə sahman yaradılacaqsa, əlbəttə bələdiyyələr yeni ilə köhnə arasında fərq qoymayacaq. Amma köhnə məzarlıqların sinə daşı, baş daşı və s. bunu yeni qaydalara uyğunlaşdırmaq məsələsində heç vaxt bu addım atılmır və atılmayacaq. Çünki o necə var, elə də qalacaq. Vətəndaşlar özləri, bəziləri dəmir çəpərlər yaradıblar, günbəz tikiblər üzərində, nə bilim, yağış düşməsin deyə və s. Vətəndaşlar əgər yeni məzarlıqlarda bunlar olmayacaq. Baxsalar ki, uyğunlaşdırmaq özləri istəyər, edirlər. Özləri istəmirlərsə, bunu eləmək olmaz. Amma yeni dəfn olunan məzarlıqlar yeni qaydalara tam şəkildə uyğun olmalıdır. Yəni, təbii ki,
təmizlik işlərinə də? Təmizlik işləri məzarlıqlara aiddir. Yəni, indinin özündə də yerlərdə bələdiyyələr var ki, onlar öz kəndlərində, qəsəbələrində məzarlıqları əhali ilə köməkli şəkildə yüksək səviyyədə təmizlik işləri aparıblar. Azərbaycanın ayrı-ayrı rayonları var gedəndə, orada baxırsınız ki, məzarlıqlar çox yüksək səviyyədə, yəni tam səliqəli şəkildə insanlar tərəfindən elə edilibdir ki, burada deməli hər hansı bir deməli siz hər yerdə bir səliqəlilik görürsünüz. Yəni biz adətən deyirik ki, xaricdə məzarlıqlar belədir və s. Bizim xalqımız heç kimdən geri qalan xalq deyil və hər kəs də öz vəfat eləyən insanın məzarına xidmət qulluq eləyir. Biz görürük, hörmətlə yanaşır bayramlarda dini xarakterli hadisələrdə gedirlər, ziyarət edirlər, təmizlik işləri aparırlar. Əlbəttə, ümumi bələdiyyələr bunu həyata keçirirlər, amma vətəndaşlar özləri də öz yaxınlarının məzarlarına biganə deyirlər. Biz bunu hər zaman görmüşük. Təşəkkür edirəm, Mübariz müəllim. Mən də sizə təşəkkür edirəm. Sağ ol. Ətraflı məlumat verdiniz. Qeyd edim ki, biz dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı ilə Azərbaycanda dini vəziyyət və bu kimi məsələlərdən söhbət açdıq. Siz isə real olana istinad edin.